Dövlət başçısı müharibənin başladığı gündən hərbçilərimizə xüsusi qayğı və diqqətlə yanaşıb. Prezident İlham Əliyev həm müharibə başladıqdan dərhal sonra, həm də müharibə bitdikdən sonra özünün ən xoş fikirlərini, arzularını yaralı hərbçilərimizlə bölüşdü. Bu, qələbədə ən böyük payı olanlara dövlət səviyyəsində təşəkkürün təcəssümüdür. Bu kadrlar müharibə başladıqdan sonra dövlət başçısının yaralı həbçilərimizlə görüşündəndir. Bu isə müharibə başa çatdıqdan sonra. Dövlət başçısı bütün çıxışlarında söylediği bütün fikirlərdə müharibədə uğurlu əməliyyatların aparılmasında müasir texnologiyalardan öndə həbçilərimizin əməyinin gəldiyini dəfələrlə vurğulayıb. Bu, ölkəmizin ərazi bütövlüyü uğrunda qanından, canından keçməyə hazır olan insanlara qarşı diqqət və qayğının ən səmimi ifadəsidir. Ölkə başçısı özünün çıxışlarında qeyd etdi ki, bundan sonra mən həmişə sizinlə birlikdəyəm, həmişə mənə arxalana bilərsiniz və bundan sonra da mən sizin bütün qayğılarınızın diqqətimdə saxlayacağım. Bu, əslində ölkə başçısının həm özünün o daxilindən gələn niyyətini, məqsəd və məramını izah etməsidir, həm də ölkədə bütün ictimaiyyətə, bütün insanlara, xüsusilə də məmur təbəqəsinə olan mesajıdır ki, hərbçilərimizin, yaralı əskərlərimizin, zabitlərimizin və digər bu qəbildən olan insanlarımızın diqqət və qayğısı bundan sonra daim ən üst səviyyədə gözlənilməlidir, qorunmalıdır. Bu görüş böyük qələbədə əməyi olan həbçilərimizə dövlət səviyyəsində təşəkkürün ən yaxşı formasıydı. Cənab Prezident vurğuladı ki, vətən müharibəsinin iştirakçıları, həm şəhidlərimiz, həm qazilərimiz Azərbaycan cəmiyyətinə tanıdılmalıdır. Mən hesab edirəm ki, bu ideoloji baxımından çox əhəmiyyətli məsələlərdən biridir. Azərbaycan cəmiyyətinin artıq öz qəhrəmanları var. Əvvəlki dövrdə biz bir çox hallarda görə bilərdik ki, cəmiyyətimizdə insanlar müxtəlif xarici ölkələrin filmlərindən mi deyək, insanlarından mı deyək, özləri üçün qəhrəman seçirdilər. Bugün bizim gözümüzün qarşısında real qəhrəmanlar yaşayır. Yaralı əskərlərlə görüşündə dövlət başçısı şəhid ailələrinin evlərlə təmin ediləcəyini də söylədi. Bütün bunlar göstərir ki, dövlətimiz vətən uğrunda döyüşən, canından keçməyə hazır olan hər bir insanın arxasındadır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Xəyalə Əziz, Raksana Nəzirova, İTV Xəbər.